Salam əziz tamaşaçılar, xoş gördük hər birinizi. Gənclər növbəti müzakirə mövzusu ilə sizin görüşünüzə gəlib. Bugün kompüter oyunlarından, daha doğrusu kompüter oyunlarının xeyirli eləcə də zərərli tərəflərini müzakirə edəcəyik. İlk olaraq ekspertlərimizi sizə təqdim edək. Emin Axundov, Microsoft Azərbaycan təhsil proqramının meneceri. Teymur Mustafayev, psixoloq. Fərid Pərdəşunas, Texnot şirkətinin rəhbəri. Araz Yusubov, ADA Universitetinin İnformasiya Texnologiyaları və Mühəndislik Fakültəsinin dekanı. Xoş gəlmişsiniz, hər birinizi bir daha salamlayırıq. Bugün kompüter oyunlarından danışırıq. Araz müəllim, ilk olaraq sizdən başlayaq. Kompüter oyunları deyəndə nə nəzərdə tutulur? Bu gündəlik oynadığımız oyunlar yoxsa xüsusi bir oyunlardır onlar? Əslində, mövzu çox dərin mövzudur və kompüter oyunlarından danışarkən təbii ki, onun müxtəlif aspektləri var, ona baxmayıq. Amma qısaca desək, təbii bu bir proqram təminatıdır, əgər texniki baxarsaq. Amma oyun anlayışı çox dərin bir anlayışdır və dərin psixoloji kökləri var. Və əslində, hər birimiz genetik səviyyədə, müəyyən mənada da təhsil səviyyədə oynamağa ehtiyacımız olan məxluqlarıq. Yəni, o mənada oyunlar həm də bir mədəni fenomendir. Sualınız əslində maraqlıdır, çünki bizim bildiyiniz kimi ADA Universitetində İnformasiya Texnologiya və Mühəndislik Fakültəsi var və orada yəqin ki, ölkəmizdə ilk dəfə olaraq biz oyun proqramlaşdırması dərsi kimi bir rəsmi kursu başlamışıq 2017-ci ilin payız semestrindən və burada təbii o texniki tərəflərə toxunuruq. Yəni, bu bir proqram təminatıdır və o proqram təminatı aspektindən baxarsaq, demək lazımdır ki, əslində kompüter oyunları müəyyən mənada kifayət qədər mürəkkəb proqram məsələləri ortaya qoyur. Yəni, yüksək səhvəli kompüter oyunlarını proqramlaşdırmaq üçün kifayət qədər geniş biliyə malik olmaq lazım və kifayət qədər yüksək səhvəli mütəxəssis olmaq lazımdır. Amma bunun yəqin ki, bu tərəfindən bitmir. Yəni, biz hətta öz kursumuz daxilində də təbii onun proqramlaşma tərəfində baxarkən, başlayarkən, o kursa başlayarkən, digər dediyim istiqamətlər də barədə də tələbələrə bir məlumat veririk. Nəyə görə? Çünki bu bir mədəni bir fenomen olduğundan əslində onun nəticələri də kifayət qədər kütləvi xarakter daşıya bilər ki, zənn edirəm, verilişdə də o barədə danışacaq. Sadəcə bir analogiya gətirmək istəyirəm. Məsələn, film sənayesi var artıq, amma bildiyimiz qədər film sənayesi və kino meydana gələrkən yəqin bir qəribəli, bir texnoloji yenilik kimi meydana gəlmişdir. Kompüter oyunları da İlk meydana gələndə təbii bir kiçik bir samşıl taxlıq demək olar. Hətta yeri gəlmişdən onu deyim ki, ilk kompüter oyunları 52-ci il kimi qədim dövrə dayanır. Yəni, kompüterlər hələ yeni-yeni ortaya çıxarkən elektron hesablanma maşınları formasında artıq o mühəndislər o oyunlar düzəltməyə çalışırdılar. Yəni, bu çox qədimə dayanan və müəyyən mənada çoxlu texniki biliklər tələb eləyən bir sahədir. Amma digər tərəfdən də ki, film industriyası kimi, yəni bir qəribəli kimi başlaya bilər, amma artıq bir sənayeyə dönüb və filmləri heç kimi artıq sadəcə bir texniki yenilik kimi baxmır. Biz onu həm propaganda vasitəsi kimi, həm kütlələrə təsir etmək vasitəsi kimi, həm də incəsənət kimi və həm də sənayeyə kimi baxırıq. Zənn edirəm, bu aspektdən kompüter oyunlarını da sadəcə bir oyuncaq mövzu kimi baxmamalıyıq. Yəni, həm sənaye, həm mədəni bir fenomen, həm də kütləvi propaganda vasitəsidir. Ciddi bir sahə kimi yanaşmalıyıq. Fərid Pərdəşunas da belə düşünür, yəni kompüter oyunlarına ciddi bir sənaye kimi yanaşmalıyıq, yoxsa elə əyləndirici funksiyası nəzərə alıb, əylənməliyik yalnız oyunlar vasitəsilə? Belə deyim, ümumiyyətlə, bu işin biznes tərəfinə baxanda sənaye olaraq dünyanın ən gəlirli sənayələrindən biri entertainment daxilindədir, yəni əyləncə sektoru daxilindədir oyunlar və 2018-in statistikalarına görə 134 milyard dollarlıq bir bazardır. Və burada təkcə kompüter oyunları deyil, ümumiyyətlə, oyun dünyası nəzərdə tutulur, yəni bütöv oyun bazarı nəzərdə tutulur, hansı ki bunun 51%-i mobil oyunların üzərinə düşür. Yəni biz hal-hazırda kompüter oyunlarından danışırıq və bunun bazar payı 25%-dir və digər 24%-li bazar payısı düşür konsolların üstünə. Yəni çox böyük bir bazardır və son ilin trendləri, smartfonların inkişafı gətirib mobil oyunları daha ön plana çəkibdir. Yəni biz əvvəllər daha çox kompüter oyunlarına meyil edirdiksə, artıq smartfonlar o qədər güclü prosesorlara və videokartlara sahibdirlər ki, artıq biz mobilda lazım olan oyunu oynaya bilirik və bu da böyük bir bazarın yaranmasına gətirib çıxarıb. 2020-ci ildə bu bazarın həcmi 170 milyard dollara qədər qalxacaq, yəni potensial bazar çox böyükdür və
gözləntidir yoxsa sırf dəqiq məlumat? Bu gözləntidir və ola bilər ki bundan hətta yuxarı olsun. Yəni hal-hazırda ki statistikalar bunu göstərir. Yəni qlobalda oyun bazarı çox sürətlə inkişaf edir. Hətta belə bir statistika var ki, Play Store-da və yaxud da App Store-da satın almaların çoxu məhz mobil oyunların daxilində olan satışlardan formalaşır. Yəni Play Store-un, App Store-un böyük qazancının bir hissəsi oradan gəlir, yəni oyunlar daxili satışlardan. Və ümumi sənaye olaraq götürsək, çox gəlirli bir sahədir və daim inkişaf edir. Təbii, bunun istər psixoloji yönümü var, istər təhsil yönümü var, istər IT yönümü var. Yəni, hər aspektdən burada bir çaxnaşma var və hətta bunu xəstəlik hesab edənlər də var. Yəni, bəzən həqiqətən insanlarda bu asıllığı yaradır oyunlar. Emin müəllim, siz nə düşünürsünüz? Kompüter oyunlarından, ümumiyyətlə, mobil oyunlardan asıllıq xəstəlikdirmi? Çox sağ olun. Əslində, daha çox sənaye tərəfində getdiyi müzakirə. Amma ki, düşünürəm ki, bizə izləyənlərin əksəriyyəti oyun istehsalçısı deyil, oyun istifadəçisidir, oyunçudur. Hər birimiz, hər birimizin telefonda oyunlar var. Və ona görə məncə bu tərəfə daha böyük diqqət yetirsək çox vacibdir. Çünki oyunun, Araz müəllimin dediyi kimi də çox böyük təsirləri var. Məncə oyunun o texniki tərəfi, biz hamımız burada yığışanlar texniki insanlarıq, amma ki, onun texniki tərəfindən daha çox təsir, psixoloji amillər var, təhsil amilləri var və s. ki, bunlara diqqət yetirməliyik. Çünki əgər onlara düzgün diqqət yetirməsək və düzgün yaşda düzgün oyunları tövsiyə etməsək, uşağın və ya oyunçunun oynadığı oyuna diqqət yetirməsək, o zaman fəsadlar gəlib çıxa bilər. Fəsadların qarşısını almaq üçün gərək diqqətli olaq. Gərək bilək nə oynayırıq, nə üçün oynayırıq, nəyə baxırıq, nəticəsi nə olacaq. Mənim peşəkar təcrübəmdə daha çox diqqət yetirdiyim onun təhsil məqamlarıdır, oyunların təhsil məqamlarıdır. Hətta təhsil elmində oyun vasitəsilə təhsil kimi anlayışlar da var ki, ingiliscə gamification, yəni siz dərs keçmirsiniz, siz oynayırsınız. Oynadıqda siz nəsə bilik əldə edirsiniz. Məncə bu tərəfini diqqət etdirmək lazımdır. Ona görə bu sadəcə təhsil işçilərinin işi deyil, bu sadəcə oynayanların işi deyil. Bu ailənin, icmanın işidir, valideynlərin işidir. Bir çoxları bəlkə də uşaqlarına məhdudiyyət qoyur və bunun da yeri var, bunun da məqamı var. Amma ki, nə oynayacaq, nə vaxt oynayacaq, oyunun nəticəsi nə olacaq, uşaq oynadıqca nə əldə edəcək, bunlar çox vacib məqamlardır. Bir misalı deyim, Minecraft oyunu, Microsoft şirkətində işləyən Minecraft bizim oyunumuzdur, biz almış onu. Bir çox valideynlər uşaqlarına məhdudiyyət qoyur bu oyuna görə, çünki onun fəsadları da var. Yəni, oyunda daxildə oyunçu gedir toyuqları, qoyunları, donuzları öldürür. Yəni, bu çox belə pis səslənir, amma ki, fakt olaraq gedir, vırır, öldürür. Çox pis səslənir, çox bir pis görsənir və hətta siz uşaqların danışığını eşitsəz, deyirlər ki, mən filan qədər doğuşan öldürdüm. Yəni, bu 5 yaşlı, 6 yaşlı, 9 yaşlı uşaq üçün çox pis kəlmədir. Amma ki, onun, misal üçün, Minecraft Education Edition, Minecraftın təhsil üçün yaranmış bir şey var, versiyası var. Orada onlar öldürmürlər, orada onlar proqramlaşdırırlar. Onlar oyunun düzəldirlər, oyuna təsir edə bilirlər. Misal üçün, oradakı dünyaların biri kimya otağıdır, kimya laboratoriyasıdır. Orada heç kimi öldürmürlər. Orada kimyavi elementləri birləşdirib, kimyavi reaksiyaları görürlər və kimya dərsini öyrənirlər. Yəni, marifləndirici bir oyundur. Bu, təhsil üçün yaranmış bir oyundur. Və o validin ki, görür ki, uşağın Minecraftda fəsad ala bilər, onu Minecraftın təhsil istiqamətinə yönləndirsə daha yaxşı olur. Angry Birds oyununun hamı yəqin ki, tanıyır. Onun Angry Birds-in içində uşaqlar quşları proqramlaşdıra bilər. O tərəfi var. Çox adam bilmir. Amma onu etdikdə onlar yaradıcılıq inkişaf etdirir, proqramlaşdırma inkişaf etdirir, informasiya texnologiyalarına başqa cürünə baxır, kompüter sayağı düşüncə formalaşdırır. Emin müəllim də vurğuladı. Temur müəllim, ümumiyyətlə, psixoloji nöqtəyə nəzərdən oyunlara yanaşsaq, ümumiyyətlə, hər bir insan oyun oynamalıdırmı? Yəni, nə dərəcədə düzgündür? Təbii, yəni oyun bizim həyatımızın bir hissəsidir və çox vacib hissəsidir. Anadan gəlmədən o bizim üçün çox əhəmiyyət kəsb etməyə başlayır. Çünki sosiallaşmaq üçün, formalaşmaq üçün oyunsuz bu mümkün deyil. Sadəcə olaraq, yəni biz ayırmalıyıq, biz
oyun deyəndə bunu mütləq kompüter oyunu kimi qəbul etməməliyik. Mən danışdığım oyun bu daha çox dramatik oyunlardır, daha çox rollu oyunlardan söhbət gedir. Yəni mən bu barədə danışıram. Haçan ki uşaqlar məsəl üçün oyunlar oynayanda hansı rollar öz üzərinə götürürlər və hansısa bir situasiyaları simulyasiya edərək onları həyata keçirirlər və öyrənirlər həmin situasiyalarda özlərini necə aparmalıdırlar. Ondan başqa onlar valideynlərlə, məsəl üçün böyüklərlə olan problemlərini həmin oyun vasitəsilə həll etməyi öyrənirlər. Daxildə yığılan hansısa gərginliyi çıxarmağa öyrənirlər və s. Yəni oyun bunun üçün çox əhəmiyyətlidir. Yəni biz ayıra bilərik belə deyək də real oyunları və virtual oyunları və mən onun tərəfdarı olardım ki, əlbəttə ki, biz virtual oyunlara gəlib çıxmaq üçün real oyunlardan başlayaq, onlardan keçək ki, virtuala yaxınlaşa bilək. Təəssüflər olsun ki, bizdə indi biraz belə olmur. Yəni virtual oyun daha qabağa düşür, nəinki real oyun və bu da bizim öz əlimizdədir. Yəni insan sosial məhfumdur. Yəni o ünsiyyət istəyən bir məhfumdur və böyük ehtiyacı var bunda. Və kimdən olur birinci ünsiyyət? Valideynlə, yaxınlarla, dostlarla, yəni valideyndən başlayır və gedir o tərəfə. Yəni valideyn o ünsiyyət deməli ehtiyaclarını, uşağın ehtiyaclarını deməli ödəməyəndə, haçan ki o valideyndə də olur da, yəni yorulur, vaxtı çatmır, eləmir, o uşağın qabağını qoyur, hansısa gadgeti qoyur, yəni skrini qoyur, qoşur və s. və o uşaq yönəlir ora və sanki əvəz olunur, təbiətdə tələb olunan, yəni bu ünsiyyət imkanı, hansı ki verilir valideynlə uşaq arasında olmalıdır, valideyn oradan çıxır və öz əvəzinə ora yeridir. Virtual aləmi bəli, əvəz etdirir. Bəli, bu çox tez baş verir, yəni uşağın da yəni o dövrdə çox sensitiv bir periodları olur, yəni o qavramaqda, yəni çox yüksək sürətlə beyin qavrayır məlumatları, yəni bizdən fərqli olaraq hal-hazırda keçir. Sizcə bu oyunların oynanılması üçün yaş məhdudiyyəti olmalıdırmı? Çünki bəzən elə olur ki, heç danışmayan uşaq belə hər hansı bir oyun oynayır. Təbii, mən düşünürəm ki, insanın ilk illərini virtual oyuna, yəni virtual oyun üçün çox tezdir, yəni ona həsr eləmək tezdir. İlk illəri lazımdır daha çox ünsiyyətlə bağlı oyunlara yönəldmək, valideynlərlə daha çox ünsiyyətdə olmaq, həm yaşıdlarla ünsiyyəti təşkil eləmək. Yəni, bax, bu tip oyunlar, dediyim kimi, rollu oyunlar, dramatik oyunlar ki, formalaşmağa çatsın. O, keçəndən sonra o dövrü yavaş-yavaş artıq virtual oyunlar da səhnəyə çıxa bilər. O da baxır hansı məqsədlə. Yəni, misal üçün, indi burada söhbət getdi, misal üçün, təhsili götürəndə də. Yəni, təhsildə oyun heç nə bizə öyrədə bilməyəcək. Oyun sadəcə olaraq bir vasitədir. Yəni, biz nəyəsə öyrənmək istəyiriksə, biz müəllimə və yaxud da kitaba müraciət edə bilərik və yaxud da hansısa internetdə resursları aça bilərik, yəni oradan oxuya bilərik. Yəni, siz düşünürsünüz ki, oyun təhsilə heç bir təsir göstərə bilməz? Yox, mən demək istəyirəm ki, təsiri var, amma ciddi təsir göstərir. Yox, oyun öyrədmir. Öyrətmir. Oyun bir vasitədir ki, uşaq öyrənə bilsin. Yəni, oyun uşağı motivləşdirə bilər, şirinləşdirə bilər, belə deyək, cəlb edə bilər ki, lazım olan materialı, lazım olan hansı məlumatları uşaq başlasın ona maraq yaransın, başlasın onun dalıca gedmək. Yəni, bu şəkildə, yəni bir tramplin kimi. Bu funksiyanı yerinə getirir. Bəli, yəni, bu prinsipcə marketinqdə də bu var, yəni, o birinci lazımdır uşağın diqqətini cəlb eləmək, sonra onda maraq doğurmaq, sonra da istək yaratmaq, sonra da uşaq artıq keçir hərəkətə. Yəni sadəcə olaraq bilmək lazımdır ki, bu nə üçündür, bəli. Araz müəllim, siz də belə düşünürsünüz? Əslində mənim düşünməyim bəlkə çox da vacibdir. Yəni mütəxəssislərin rəyinə müraciət etmək lazımdır. Mən özüm mütəxəssis deyiləm, amma Ümumdünya Səhiyyə Təşkilatı. Ən azından bu sahə üzrə çalışırsınız. Ümumdünya Səhiyyə Təşkilatı keçən ay çox maraqlı faktdır ki, kompüter oyunlarının aidiyyətçiliyi rəsmi xəstəlik təsnifatına salıb. Yəni bilavasitə davranış pozuntusu kimi bir belə deyək klassifikasiya düşür artıq kompüter oyunlarının aidiyyətçiliyi.
Və bu nə deməkdir? Bu artıq rəsmi mütəxəssislər səviyyəsində qəbul olmuş bir fenomendir. Amma məsələ nədir? Biraz əvvəl həmkarım da deyir. Yəni ki, əslində oyun deyərkən niyə görəsə həmən virtual oyunlar yada düşür. Bunun obyektiv səbəbi var məncə. Hərçənd mən tam razıyam ki, elə olmamalıdır. Amma obyektiv səbəbi odur ki, informasiya texnologiyaları günümüzə çox sürətlə daxil oldu və daxil olmaqda davam edir. Yəni, genişlənməkdir. Yəni, biraz əvvəl o mobil telefonlar məsələsi. Yəni, əvvəl tutalım ki, oyunlar var, məsələn, qumar oyunları var. Hansılar ki, çox belə deyək, faciəvi nəticələrə də gətirə bilər və ya çox mənfi davranışlara gətirə bilər. Onlar müəyyən məhdud məkanlarda keçilir. Yəni, o məkandan uzaq olarsan, uzaq olacaqsan böyük ehtimalın o oyunlarla. Amma mobil telefonlar artıq evinizi, ailənizin içinə gətirir, cibinizə gətirir o oyunları. O mənada, Emin bəyəm biraz əvvəl dediyi vacib məsələ var. Elə film sənayesi mən elə belə qeyd etmədim, sənaye kimi yox. Orada artıq müəyyən sistem oturuşub, yəni kimlər, hansı yaş kateqoriyalar, hansı filmə baxmalıdır, reyting sistemi oturuşub. Eyni sistem oyunlarda da var, yəni bənzər sistemlərinə, hər kəsə mature deyilən, məsələn artıq yaşlılara, 18 plus və s. Amma ona biz nə dərəcədə nəzarət edirik? Yəni bu texnologiya bir mənada nəzarətsiz gəlir, girir evimizə, uşağımızın qarşısına. Amma ona biz nəzarət edirikmi, yoxsa onu başsız buraxmışıqmı? Belə görünür ki, başsız buraxmışıq. Və əslində mən yəni mütəxəssis olmasam da o ünsiyyət problemləri artıq özünü bir üzə verir geniş şəkildə yeni yetmələr arasında. Məncə onun səbəbi artıq bir az əvvəlki yaş dövrlərində oyunlar. Oyun məsələsi bir şeyi balaca qeyd etmək istəyirəm. Keçən ay bizim bir konferans var idi və bu bizim ənənəvi bir konferansdır. Adam İrası adlanan bir konferansdır. Orada maraqlı bir fakt ortaya çıxdı. Bu təhsillə bağlıdır, oyunların təhsil. Belə bir nəzəriyyə var ki, informatika sahəsində xanımların sayı çox azdır. Yəni 25% kimidir. Hərçənd belə deyək, 50-50-yə olmalıdır da məntiqlə götürsək. Bu ağırlıq qaldırma filan deyil ki, fiziki məhdudiyyətlər olsun, yəni əqli bacarıqlara bağlıdır. Onu çox yaxşı izah edən bir nəzəriyyə var ki, kompüter oyunları bazara çıxdığı dövrdə, yəni bu təxminən 70-ci illərin axırı, keçən əsr, 80-ci illərin əvvəli olub, adətən o zaman dükanlarda qızlar və oğlanlar üçün oyunlar ayrı-ayrı piştaxtalarda düzülürdü və o zaman marketoloqlar onu oğlanların, yəni qərar veriblər ki, bu kompüter oyunları oğlanların piştaxtasına qoyulacaq. Nəticədə bütün reklamlarda oğlanlar oynayırdı video oyunları atalarından, yəni xanımlar var isə sadəcə reklam xarakteri. Yəni bu çox maraqlı bir fenomendir. Əslində son nəticədə onu çox yaxşı izah edirlər ki, nəticədə kompüterlərə və informatikasa və sonra da onunla bağlı peşələrə oğlanlar daha çox yönəlib və günümüzdə də artıq o faktor özünü göstərir. İndi çalışırlar ki, onu müəyyən mənada təsirinə çevirsin. Amma bu faktı çəkməklə yanaşı, iştirakçılardan biri bu faktı çəkilərkən dedi ki, biz kompüter oyunları problemli bir şeydir, onlardan uzaq tutmaq lazımdır uşaqları, yeniletmələri. Məncə bu çıxış yolu deyil. Çünki nə qədər uzaq durmağa çalışsaq da texnologiyalardan, yəni onların belə deyək, inkişafından və onların nüfuzundan biz nüfuz eləməyindən həyatımıza kənar dura bilməliyik. Məncə əksinə bu fenomenə müəyyən mənada yaxın durmaq lazımdır, bu fenomeni öyrənmək lazımdır və nəzarət, yəni yaxından olur. Mənim bir cavabım oldu ki, əslində oyun oynayarkən bəlkə elə uşaqla bir yerdə oynamaz. Məsələn, demirəm, bu yoldur. Amma hər halda valideyn nəzarətində oyun olmaz. Onu bir sosial bir hadisəyə çevirmək, zənn edirəm, problemlərin bir çoxunun həllinə gətirib çıxarda bilər. Misal üçün, kodlaşdırmanı götürəndə, hansı ki, proqramlaşdırma üçün vacib olan, yəni orada nə məsələdir? Orada o məsələdir ki, yəni hansısa bir məkandır və o məkanda sən hansısa bir nöqtələri qoyursan və yerləri müəyyənləşdirirsən. Yəni bunun kökündə duran birinci, misal üçün, oyun hansısa, mən sizə deyə bilərim, səmti müəyyən etmədir. Yəni, bilirsiniz, belə bir oyun var, bizdə hətta Azərbaycanda federasiya var, səmti müəyyən etmə federasiyası. Yəni, haçan ki, yaşından asılı olmayaraq, yəni kim ki oynayır, o oynayır, onlar hansısa bir məkanda, yəni meşədimi, parkdımı və s. orada onlara verilir orientirlər və o orientirlər vasitəsilə onlar hansısa prizi tapmalıdırlar, eləmədilər. Yəni, bu reallıqda olan oyun, o virtualda da var da, yəni kompüter. Sadəcə olaraq bu səmti müəyyən etməklə, yəni bunu öyrənməklə realda
biz daha çox uşaqları inkişaf etdirə bilirik də. Yəni məsəl üçün elə kodlaşdırma istiqamətində və onları daha çox deməli formalaşdıra bilirik bu istiqamət. Nəinki biz haçan ki başlı-başına buraxırıq. Məsəl üçün deyirik ki, bu oyun və bilirsiniz necədir? Realda təşəbbüs uşağın öz əlində olur. Virtualda təşəbbüs oyunda olur. Yəni o yönləndirmə bəli, bəli. Realda sən qaydaları qurursan, eləyirsən və uşaq özü bilir ki, hansısa məsəl üçün o çığırdan çıxa bilər. Yəni kənara çıxa bilər hansısa bir nə isə əldə etmək üçün və s. Yəni burada onun beyni daha sərbəst olur. Nəinki oyunun içində mən düşünürəm. Mən razılaşmaram. Yəni kompüter oyunu uzağı söndürə bilərsən, kompüterin qoyarsan qıraq. Yox, yəni biz bir reklamın, əgər biz reklamı götürsək, biz görürük ki, yəni çoxlarımız yəqin görüb ki, balaca uşaqlar, körpə uşaqlar, fikir vermişsiniz. Onlar reklamı baxanda, skrində, ekranda, bəli, həvəsli izləyirlər, onlar qopa bilmirlər, ayrıla bilmirlər. Məsəl üçün, YouTube-da onlar daha çox meyillidirlər baxmağa, cizgi filmin əsasında çəkilmiş oyunlara və hansısa videolara, nəinki cizgi filmin özünə. Bilmirəm, sizin övladlarınız yəqin var, görürsünüz, bunu izləyirsiniz, görürsünüz. Siz direkt başqa problemi toxundunuz, orada klipvari düşüncəni də toxundunuz. İndiki, o istifadə olunur oyunda da. Əlbəttə, reklamda da istifadə olunur, bəli. Oyunlarda da, müasir cizgi filmlərində də hansılar ki 2-3 dəqiqə çəkir. Və əslində o çox kiçik yaşlardakı uşaqlara bunu texnologiyanı verəndə, oyundan danışmam, texnologiyanı verəndə məncə xüsusən buna diqqət etmək lazımdır. Mənim qızımın 5 yaşı var, odur ki, mən onun içindəyəm. O çox qısa formatlı məzmun ki, 2 dəqiqə bitdi, 2 dəqiqə bitdi. Yadınıza salın, bizim uşaqlığımızdakı cizgi filmlərin 5-7 dəqiqə idi. Bəli. Və ya 10 dəqiqə və indi cizgi filmləri var ki, 1 saatdir. Onlar 5 dəqiqəlik filmə baxa bilmir. Çünki o düşüncə tərzi onlarda artıq formalaşıb. Ona görə burada o kiçik yaşda uşaqlara oyunları yox, texnologiyanın verilməsi nə diqqət yetirmək lazımdır. Çünki əgər siz bir planşeti versəniz uşağa, o YouTube-u tapacaq, YouTube-u tapsa videoları dəyişəcək. Bir dəqiqə də çəkməyəcək, dəyişəcək və o zaman beyninə təsir edəcək. Oyuna, ümumiyyətlə, texnologiyaya baxanda, texnologiyanın istifadəsinə baxanda, burada çox böyük məqam texnologiyanın şuurlu istifadəsindədir. Bir çox hallarda texnologiyanın istifadəsi qeyri-şuursuzdur. Bunu nələ deyirəm? Misal üçün, elə təhsildən misal gətirim. Məktəblərə kompüter verilib, proyektor verilib. Müəllim girir otağa, görür ki, proyektor var, kompüter var. Düşünür ki, mütləq bunu istifadə etməlidir. Bilir, bilmir, pis bilir, yaxşı bilir, o ikinci məsələdir. Amma ki, bu varlıq ki, otaqda var, demək mən bunu istifadə etməliyəm. Nə üçün istifadə etməliyəm? O artıq ikinci məsələdir. Onu sonra düşünür. Amma hələlik bu var, gərək mən təqdimatı istifadə, proyektor istifadə edəm, nətər təqdimat edeyim. Lazım təqdimat, lazım deyil. İkinci, bir misal deyim, özəl məktəbdən danışacağım, adını deməyəcəm. Mənə məktəbi göstərdilər, bir otağa gətirdilər, orada 3 ədəd teleskop var idi. Böyle qəşəng, qızıl rəngdə, çox bahalı idi görünüşünə görə və pəncərəyə baxırdılar üçü də. Soruşdum ki, bu nə üçündür? Astronomiya, indi fizika dərsində, nəsə, həyat bilgisi dərsində ulduzları göstərəcək. Dedim ki, uşaqlar neçəyə kimi məktəbdə olur? Özəl məktəbdə 4-5-ə kimi olur ki, biz o zaman ancaq bir ulduzu görürük. Günəş, o da gözümüzün incidir. Ona teleskopla baxmarıq biz. Teleskop 7-dən 8-dən sonra işləyir. Amma o vaxt adam yoxdur. Bu da texnologiyadır, teleskop da texnologiyadır. Teleskopu alıblar, şuursuz. Halbuki çoxlu internet saytlar var ki, siz istənilən ulduzu çox yaxından baxa bilərsiniz, çevirə bilərsiniz, arxasına baxa bilərsiniz. Bilirsiniz ki, yerdən ayın qaranlıq tərəfinə baxmaq olmur, istənilən teleskopla. Kompüter vasitəsindən baxmaq olur. Siz aya gedib, ayı çöndərib arxasına baxa bilərsiniz. Bunu da nəyi vurgulamaq istəyirəm, yəni altından xət çəkmək istəyirəm. O vaxt ki, texnologiyalar ümumiyyətlə şuurlu istifadə olunur və şuurlu, mən ona deyirəm ki, mən demirəm, alimlər deyir ki, siz texnologiyanı o vaxt istifadə edirsiniz ki, onsuz alınmır. O zaman bu texnologiyanın düzgün şuurlu istifadəsi olur. Mən şahmut oynamışam uşaqlıqdan və atam öyrədib, atamla oynamışam. Atam işdə olanda, evdə olmayanda və ya keyfi olmayanda mənimlə şahmatı oynamazdı.
Və mən də şahmat oynamaq istəyərdim. Evdə heç kimlə daha oynaya bilmirdim. İndi mən şahmatı telefonda oynaya bilirəm. Onlayn şəkildə istədiyim adamla, istədiyim sayda partiyalar. Və mənə adam axtarmaq lazım deyil. Mən şahmatı oynamaq istəyirəmsə, mənim məqsədim şahmatı daha yaxşı oynamaqdırsa, texnologiya mənə yardım edir. Buna mən şuurlu yanaşma deyirəm, çünki bu mənə atamın evdə olmaması problemini həll edir. Amma əmin, bu sizin yanaşmanızdır, bu sizin seçdiyiniz üsuldur. Maraqlıdır ki, auditoriyada əyləşən qonaqlarımız nə düşünürlər? Yəni, oyunlarla belə sıx bağlı olan qonaqlarımız da var. Götürün mikrofonu, buyurun. Şamil Mustafayev, xaricdə çalışan IT mütəxəssisi. Mən də həmçinin istifadəçilərindən biriyəm, uşaq vaxtlarından. Mən psixologumuzdan bir fikrinə razı deyiləm. Yəni, psixolog bildirdi ki, oyunlar heç bir, belə deyim də, öyrətmir. Amma mən razı deyiləm, çünki o baxır oynadığımız oyunlara. Mən şəxsən, məsələn, 2009-dan bəri browser futbol menedjer oyunu oynayıram və orada daha çox strategiya olduğuna görə və daha önə düşünmə 2 il, 3 il, məsəl üçün, planlaşdırdığımıza görə o mənə, məsəl üçün, səbirli olmağı və müəyyən hətta futbol aləmində bir çox bilmədiyim şeyləri öyrətmişdir. Ondan əlavə də mən onu tək o deyil, digər oyunları da oynayırdım və digər oyunlar zamanı da mən o oyuna marağım o qədər yaranmışdı ki, mən, məsəl üçün, bakalavr diplom işimi 2D oyun yazmışdım. Biz texnologiya arasında olduğumuz üçün texnologiya qarşı getməməli. Əksinə, texnologiyadan istifadə edərək insanların ayaqlaşmalıq və istifadəsini buraxmalıyıq. Əmin müəllim az öncə valideyn övlad münasibətindən danışdı. Siz övladlarınızla necə real oyunlar oynamağa üstünlük verirsiniz? Yəni, şahmat və yaxud digər oyunlardan danışdı? Mən uşaqdan ancaq şahmat, şaşqı, domino belə evdə real oyunlar. Yəni, kompüter oyunu kompüter qətiyyən verilmir, oynanmır. Telefonda da ki, oynanmır. Boş vaxtlarda futbolla məşğul olurlar, idmana gedirlər, idmanda. Bəs marifləndirici oyunlar necə? Onlara da yönəltmirsiniz? Marifləndirici oyunlar telefonda yox. Mən də Teymur müəllimlə razılaşmamaq istərdim. Çünki kompüter oyunları öyrədə bilir. Bunun misalları var. Qonağımızın dediyi kimi, Bakı klubu idi deyəsən, mini futbol klubu. Mən bunu xaricdə olarkən bir konferansda işitdim. İlk məşqçi idi ki, futbolla məşğul olmamışdı. Amma futbol oyunu oynayaraq kompüterdə, sonra real futbol klubunun məşqçisi olmuşdu. Kifayət qədər də uğurlu idi. Yenə də qayıdım şahmata. Şahmat əgər lövhə üzərində oynasaz, uzağı etdiyiniz 5 gedişatı yadda saxlaya bilərsiniz. 15-ci gedişata qayıdıb səhviniz harada olduğunu heç bir halda edə bilməzsiniz, o qədər yaddaşınız qalmaz. Amma kompüter oyununda kimlənsə oynayırsınızsa, kompüterlə oynayırsınız, fərq etmir. Geri qayıdıb səhvi müzakirə etmək, səhvi anlamaq imkanı var. Yəni də kompüter bəzən o imkanları verir ki, kompütersuz alınmır. Əgər biz onu məhz o istiqamətdə istifadə etsək, o zaman o bizə xeyir verəcək. Sadəcə o qabaq gedişləri kağızda yazırlar və qayıtmaq da mümkün idi, etmədi. Yəni, bilirsiniz, bu texniki məsələdir. O ki, kimsə hansı məşqçi kompüter oyuna baxıb və realda məşqçi olub sonra, bu istisna hallardır təbii ki. Yəni, istisna hallar da dünyada var. Bu, ola bilən bir şeydir. Yəni, mən demirəm ki, bu, belə bir şey ola bilməz. Mən deyirəm sadəcə olaraq ki, kompüter və texnologiyalar, onlar arxa planda olmalıdır. Qabaq plan da olmalıdır. Ünsiyyət, kooperasiya, kritik düşüncə. Bu məsələlər hansı ki, bizə verir real oyunlar. Yəni, mən bunu demək istəyirəm. Və era, hansı texnologiya erası olur olsun, biz insan olaraq qalırıq və birinci bizim insani dəyərlərimiz ilk növbədə qabaqda olmalıdır. Biz onları formalaşdırmalıyıq, onların üzərində çalışmalıyıq. Kompüter, bəli, yəni, biz təbii ki, evdə bıçaq ola-ola biz çörəyi qopardmırıq da əlməndə, bıçaqla götürür, kəsir, bir alətdir, vasitədir. Ondan istifadə, kompüter də var bizdə, biz onu istifadə edə bilərik. Və heç bir təbii ki, kompüterlə oyun, yəni misal şeydə götürək şahmat oyun, o heç bir, deməli, ünsiyyət imkan yaradan, yəni, əks tərəflə oyunun əvəzini verə bilməz. Çünki insan üçün vacib ünsiyyətdir. İnsanı formalaşdıran, insanın tələbatı olan ünsiyyətdir.
Dünyada bilirsiniz var insanlar bölünür də, yəni introvertlər var, ekstravertlər var. O insanlar introvertlər hansılar ki daha çox özlərinə yönəliblər, öz daxilinə, ekstravertlər xaricə. Yəni introvertlərin sayı daha çoxdur dünyada və onların çox böyük ehtiyacı var ünsiyyətə, açılmağa və s. Kompüter bunu hardasa kömək eləyə bilər, amma birinci deyil kompüter, yəni birinci yerdə deyil. Mən bunu demək istəyirəm. Yəni kompüterin əleyhinə deyiləm. Kompüter yaxşı bir məsələdir, olsun kompüter olsun, amma birinci deyil. Birinci başqa bir məsələ də var. Buyurun. Məsələn, mən müdaxilə edirəm. Əslində, mövzudan çox yayındıq. Ümumiyyətlə, mən belə düşünürəm ki, iki komponent var burada. Biz təhsildən və əyləncədən danışırıq. Yəni, oyunlarda təhsil nə qədər insan buradan informasiya aldı edə bilər, nə qədər özünü inkişaf edə bilər. Əslində, burada yeganə bir dənə sual var. Oyunu biz nə üçün oynayırıq? Oyun nə üçün oynanılır? Oyun real həyatda edə bilmədiyin şeyləri etmək üçün oynanılır. İnsanlar realdan fərqli olaraq virtualda oyun oynayanda hər şey edə bilirlər. Məsələn, bahalı maşın sürə bilirlər yarışlarda və yaxud öləndə yenidən oyuna başlaya bilirlər. İnsanlar bu məqsədlə istifadə edir oyunları. Sırf əyləncə xatirə. Düzdür, bunun təhsil tərəfi var. Mən razıyam sizinlə, bütün fikirlərlə razıyam. Amma bu çox minimaldır. Məsələn, mən xatırlamıram ki, 8 illik oyun təcrübəmdə nə vaxtsa informativ məqsədlə yaxud təhsil almaq məqsədinə girib oyun oynamışam. Yəni bu olmayıb. Mən yəni siz özünüz də oyun. Bəli, mən oyun oynayanam. 8 ildən çoxdur hətta. İstər məsələn bizim 80-ci illərdən, 90-cı illərdən tutmuş Nintendo-dan, Sega-dan, Dendy-dən tutmuş bu yana mən bütün oyun konsolları ilə maraqlanmışam. Mobil oyunlarda oynayıram, desktopda oynayıram. Bütün bu təcrübəmə əsaslanaraq deyə bilərəm ki, məsələn, lap uşaqları da götürsək, insanlar oyunu real həyatda edə bilmədiklərini etmək üçün oynayırlar. Məsələn, uşaqlar niyə oynayır? Böyük olmaq üçün oynayırlar. Sadəcə burada böyüklər nə üçün oynayır? Burada məsələn böyüklər üçün də başqa janrlar var. Yəni strateji janrları var məsələn. Strateji janrları mən razıyam ki, istər futbol menecer olsun, istər başqa növ strateji oyunları olsun, burada həqiqətən strateji cəhətdən insanın düşünmə qabiliyyətini artıran və birbaşa ona təsir göstərən oyunlar var. Amma bu qlobal oyun bazarında əslində çox az bir hissəni tutur. İnsanlar bu dəqiqə oyunu sırf əyləncə üçün oynayırlar. Oyunların mobilləşməsi bu internet klub mədəniyyətini də aradan çıxarıb. Çünki bunun internet klublarının cəmiyyətə çox bir mənfi təsirləri olubdur. İstər tərbiyə baxımdan, istər digər tərəflər baxımdan. Amma oyunların mobilləşməsi hal-hazırda bunu asanlaşdırıb. Yəni, bir valideyni götürüb uşağına kəskin şəkildə qadağa qoyması uşağın yalan danışmasına gətirib çıxara bilər. Uşağın valideyninə yalan deməsinə, hardasa bunu gizləndirməsinə gətirib çıxara bilər. Çünki yəni, sırf qadağa qoymaq da olmaz. Bəli, olmaz. Burada seçim belə olmamalıdır ki, qadağa qoyuruq, yoxsa qoymuruq. Seçim belə olmalıdır ki, biz qadağa yox, alternativ təklif eləyirik. Yəni, bu mütləq olmalıdır. Çünki uşağın nəyəsə ehtiyacı var, o kompüter oyunu vasitəsilə onu istəyir, özündə əldə eləsin, qazansın. Deməli, biz o alternativləri təklif eləməliyik ki, yoxsa qadağanın təbii ki, olmayacaq. Yəni, bu... yəni siz dediyiniz alternativlər hal-hazırda heç biri işləmir. Yəni. Mən deməzdim ki, heç biri işləmir. Biz işlədməsək, işləməyəcək. Amma işlətsək, işləyəcək. Yəni, əgər siz balaca uşaq şirniyyətə meyillidirsə və daim şirini nəsə yemək istəyirsə, konfet və s. Siz ona alternativ təklif eləyə-eləyə, yəni şirniyyətdən yayındıra bilirsiniz. Eləcə də bu məsələ. Sadəcə olaraq, biraz biz özümüzə əziyyət verməliyik bir valideyn kimi. Və axtarmalıyıq. Daha biz nə təklif eləyə bilər? Biz biraz düşünməliyik ki, hə, bu kompüter oyunu alır və bununla susur, oturur və mən mane olmursa və yaxud da mən istədiyimi eləyirsə, dərsini eləyir və əvəzində mən ona mükafat kimi kompüter oyunu oynamağa imkan verirəmsə, bu başqa məsələ. Yox, əgər siz biraz daha çox vaxtınızı uşağa sərf etmək istəyirsinizsə və bunu eləyə bilirsinizsə, deməli siz o alternativləri təklif eləyə bilirsiniz. Auditoriyada əyləşənlərin üzrə fikirlərini öyrənək, sonra yenidən müzakirəyə qayıdacaq. Bakı Dövlət Universitetinin tələbələri bizimlə bərabərdilər. Buyurun, götürün mikrofonu, müzakirə etdiyimiz mövzu ilə bağlı sizin də fikirlərinizi eşidək. Kəmran Qasımov, robototexnika üzrə mütəxəssisəm, proqramçı, 2D və 3D dizaynerəm. Oyunların ilk öncə pozitiv tərəflərini demək istəyirəm. Yəni, nəyə görə uşaqlar kompüter oyunları oynamalıdırlar? Araşdırmalar onu göstərir ki, uşaqlar, az yaşlı uşaqlar hər hansı bir kompüter oyunu oynadığı zaman onlar beyinləri müxtəlif strukturlara uyğun olaraq inkişaf eləyir.
Yəni orada müxtəlif patternlər yaranır, hansı ki onlar gələcəkdə nəyəsə belə deyək, hər hansı bir situasiyada necə qərar vermək lazımdır, necə tez və optimal yol seçmək lazımdır. Bu kimi bacarıqlarını inkişaf etdirir ki, hansı ki bunu biz məktəbdə öyrənə bilmərik. Təbii ki, kompüter oyunlarının zərərləri də var. Bunları misal olaraq mən ən böyük, belə deyək, pis cəhət olaraq vaxt itkisini deyə bilərəm. Çünki vaxt itkisi çox böyükdür. İnsanlar kompüter oyunları oynadığı zaman artıq kompüterlə interaksiya modunda olurlar və ətraf mühitdə olan insanlarla belə deyək, əlaqədə olmurlar. Bunun özü problemdir. Bu problemə görə də indi son texnologiyalara görə, yəni virtual reallıqdır, augmented reality, yəni çoxaldılmış gerçəklik kimi texnologiyalar vardır ki, bunlar oyunları daha interaktiv edir, daha hərəkətli edir ki, siz artıq hərəkətlərlə oyundakı karakterinizi idarə edə bilirsiniz. Ənvər Haqverziyev, yəni Azərbaycan Partiyasını təmsil edirəm. Burada oyunların lazım olub-olmaması barəsində və yaxud texnoloji oyunların nə qədər lazım olub-olmaması barəsində həm ictimai nöqteyi nəzərdən, həm sosial, həm də texniki cəhətdən müxtəlif yanaşmalar olmuşdur. Mən ictimai fəaliyyətin içərisində olan bir adam kimi mən çox istərdim ki, bu məsələyə biraz ictimai nöqteyi nəzərdən yanaşaq və sosial nöqteyi nəzərdən yanaşaq. Mən düşünürəm ki, oyunların mahiyyəti dəyişməyibdir. Oyunların sadəcə forması dəyişibdir. Misal üçün, bir 15 il əvvələ qayıdaq və düşünək ki, biraz daha texniki dildən, daha belə sosial dilə, insanların, cəmiyyətin anladığı sadə dilə keçək. İnsanları, uşaqları, anaları, məsəl üçün, pəncərədən çağırardılar. Oyun meydançasından və yaxud idman meydançasından. Onlar ya futbol oynayardılar, ya gizdən paç, ya yetdüşə. Bu insə, biz artıq uşaqları daha çox otaqların içərisindən axtarırıq. Evin içərisində onları axtarırıq və buna görə mən deyirəm ki, mahiyyət dəyişməyib, forma dəyişibdir. Və mən eyni zamanda onu demək istəyirəm ki, oyunlar lazımdır. Ən azından burada nə qədər öyrədir, öyrətməyib mübahisəli olsa belə, mən sizin yadınıza salmaq istəyirəm bizim özümüzün milli oyunlarımızı. Məsəl üçün, kosa, məsəl üçün, bizim oyunlarla bağlı uşağın ilk, özdə biz oyun, uşaqlara oyunları nə vaxt öyrədirik? İlk addım attıqları anlarda, ilk sözə başladıqları anlarda, biz o zamanlar uşaqlara başlayırıq oyunlara. Bugün isə artıq mən əvvəl oynadığım oyunları smartfonlar vasitəsilə oynayıram və öyrəndiyim şeylər də var. Və yaxud öyrənmədim, sadəcə bu entertainment deyirik və yaxud killing of the time deyirik, yalnız zaman öldürmək üçün istifadə elədiyimiz oyunlar vardı ki, hansı ki biz oynayırıq. Nə qədər ciddidir, nə qədər qeyri-ciddidir, mən elə düşünürəm ki, çox ciddi adamlar artıq survey oyununu oynayıblar, hətta öz aralarında bunun bir zarafatını da eləyirlər ki, məsəl üçün, bu mərhələyə qədər keçmişik. Ondan sonra mən elə bir adam tanımıram ki, hətta ciddi insanların arasında onlar heç vaxt öz krallıqlarını yaratmasın, onu inkişaf elətdirməsinlər. İndi nə qədər öyrədir, nə qədər öyrətmir, o sonrakı bir müzakirənin mövzusudur. Amma bugünün özündə oyunlar virtuallaşma ilə bizim həyatımızı tam əhatə ediblər. Eyni zamanda bugünkü oyunlar, mən dedim axı, ictimai nöqteyi nəzərdən yanaşacağım, ünsiyyət yaratmaq məsələsində də bizə kömək edir. Məsəl üçün, hər hansı bir Azərbaycanlı Amerika Birləşmiş Ştatlarında və yaxud deməli, İngiltərədə və yaxud Almaniyada bir dostu ilə hər hansı bir oyunu oynayır. Burada eyni zamanda o öyrətmə məsələsindən gəlirəm, müəyyən mənada özünün zəif ingilis dilini müəyyən mənada inkişaf elətdirir. Ən azından oradakı terminologiyadan müəyyən sözlər öyrənir. Ən azından onun ona verdiyi suala müəyyən cavablar verir. Yəni, oyunların yaxşı tərəfi olduğu kimi pis tərəfləri də var. Pis tərəfi də ondan ibarətdir ki, biz artıq, necə deyərlər, bir otaqdan o otağa oyununun başından qaldırıb uşağı apara bilmirik və yaxud artıq dillə əvəzinə o uşaq oradan da səhifəni aşağı endirir, anasına məsəl üçün ya WhatsApp-la, ya Facebook-la yazır ki, mama, hələ ac deyiləm, bir müddətdən sonra çörək yer. Yəni, bu məsələlər nöqtəyə nəzərindən düşünəndə hesab edirəm ki, oyunlar lazımdır və oyunlar bizə ilk andan lazım olur. Biz sadəcə onun formasını dəyişmişik, internet, virtuallıq və yaxud texnologiya vasitəsi ilə. Mahiyyətsə eynidir. Çox sağ olun. Təşəkkür edirik. Buyurun. Ötürün mikrofon zəhmət olmasa.
Mən Yunis Rəflov, Bakı Dövlət Universiteti Jurnalistika Fakültəsi tələbəsiyəm. Deyirlər ki, biz oyunlardan heç bir şey öyrənə bilmərik. Ancaq elə ingilis dilli oyunlar var ki, məsələn, uşaqlar start sözüdür, game sözüdür, finish sözüdür, half time-dır. Bunların hamısını oyunlardan öyrənirlər. Bundan başqa uşaqların məntiqi üçün də yəni lazım olan oyunlar var ki, yəni balaca yaşlı uşaqlara deyirlər ki, oyun oynamaq olmaz. Ancaq bir tərəfini nəzər yetirib bu oyunlara da. Məsələn, puzzle oyunu var. Uşaqların məntiqi üçün yəni lazım olan oyunlardandır. Bundan sonra ev tikmək üçün oyun var. Yəni xanaları düzə-düzə uşaqların məntiqi də getdikcə inkişaf edir. Məncə uşaqlar burdan aldığı məntiqi heç bir oyundan ala bilməzlər. Yəni siz bir mənalı olaraq düşünürsünüz ki, oyunun daha çox yaxşı tərəfləri var. Yaxşı tərəfi də var, yəni pis tərəfi. Pis tərəfləri təbii ki var, amma üstünlüyü daha çox yaxşı tərəflərdə. Bəli, üstünlüyü əsasən yaxşı tərəflərdədir. Fərid bəy dedi, məsələn, təhsil və entertainment, yəni əyləncə tərəfi. Təbii əyləncə tərəfi oyunun ortadadır. Yəni bunun adında elə, yəni oyun əyləncəli olmaya bilməz. Amma bir şey demək istəyirəm, yəni hər şeyin elmi olduğu üçün biz danışırıq, mülahizə veririk. Oyunları öyrənən bir elm sahəsi var. Ludoloji deyilən bir sahədir. Və oyunlar niyə oynanır, hansı psixoloji faktorlar, biraz əvvəl bizim Bakı Dövlət Universitetindən olan nümayəndə deyirdi. Yəni necə oyunu maraqlı etmək olar məsələn. Yəni məncə bu elmi yanaşılmalıdır, istənilən şeyin xeyir verməsi. Amma mən üçüncü istiqamətdə əlavə eləmək istəyirəm. Development. Yəni əyləncə hissəsi çox güclü olduğundan belə deyək, ağıllı insanlar fikirləşib ki, bu əyləncəni təhsilə necə yönəldə bilər. Yəni, mən əminəm ki, oyunların əksəriyyəti sadəcə sırf əyləncədir. Bundan tam razıyam. Bəs mümkündür mü ümumiyyətlə təhsilə yönəldə? Təbii, əlbəttə və öyrədici oyunlar da var, hətta Azərbaycanda da var. Yönəltmək mümkündür, hətta oyunlar vasitəsində proqramlaşdırma kimi günümüzdə vacib olan bir bacarığı öyrətmək mümkündür. Amma üçüncü məsələ development. Yəni, o oyunları biz özümüz də düzəltməyə bacarmalıyıq. Çünki o biraz əvvəl həmkarımızın dediyi o şirniyyata, uşağın şirniyyat istəməz məsələsi. Çox yaxşı analogiyadır. Əslində biz böyük sənaye ilə orada rəqabət aparmağı çox çətindir. Yəni necə ki, şirniyyat reklamları evinizin içinə qədər gəlir çıxır, ya siz nə qədər məhdudiyyət qoysanız da gedəcək məktəbdə çıxıb alacaq onu, yiyəcək. Deyin ki, tam olmaz, manpası olmaz. Ya manpasının reklamı gedirsə, yiyəcək də o manpasını. Amma belə bir məqam analoji olaraq da oyun sənayesi var, bu reallıqdır. Oyunlar hər yerdədir indi, mobil telefonlar vasitəsilə. Biz onu sadəcə göz ardı eləyib deyə bilər, pisdir, olmaz, yaxın qoymayaq və yaxud yaxına buraxıb onu öyrənib, yaxşı formada onu istifadə eləməyə çalışıb. İkinci də sənayeyə girmək olar. Yəni, biraz əvvəl çox yaxşı rəqəmlər oldu. 34 milyard kimi 2017-ci ildə oyun sənayesinin həcmi var idi. 134 milyard. Ümumi oyun sənəsi, kompüter oyunları, üz üstə. Kompüter oyunları 34 milyard 2017-ci ilin. Yəni, biz də müəyyən mənada o sahədə, o bazara girməyə çalışa bilərik. Hər halda o istiqamətdə, bir lavasda o istiqamətdə mütəxəssis yetişdirməsək də, hər halda o istiqamətə yönəldə bilərik. Hər kəs salamlayıram. Mən İsa Bayramov, Yeni Azərbaycan Partiyası Mənə Qədranın təşkilatını təmsil edirəm burada. Deyir, insanların, belə deyim, psixoloji cəhətdən təsiri çox azdır oyunların falan. Amma mən düşüncəmlə, bugünkü günümüzün oyunları insanları zombiləşməyə aparır. Hal-hazırda bu fakt belədir. Yəni, götürsək, az öncə qardaş da bildirdiyi kimi, PUBG oyunun, bildiyiniz kimi, Yaponiyada 6X deyilən bir o şey, dürbün deyək də belə. Dostun öldürmüşdü və 6 saat dayanmadan PUBG oynayan uşaq ürək keçirməsindən dünyasını dəyişmişdi. Bu Mavi Balina oyunu bir ara bəzi çox evləri verdi, yəni bədlisi aldı. Onların belə faciəvi nəticələri də var. Faciəvi nəticələri var. Oyun deyil, yəni o proqram tərəfindən yazılmış bir oyun deyil, yəni onu ayıraq. O insanlar tərəfindən idarə olunan və uşaqları hansı addımları atmağa sövq edən bir bəli, o proqramlar da oyun deyil. Onları da, yəni o biri proqramlarda yaradan insanlardır, bunlar da yaradan insanlardır. Yəni o cəhətdən götürsək, yəni mən heç cür o məsələ ilə razılaşa bilmirəm və bir şey demək istəyirəm ki, əgər bir insan stres atmaq istəyirsə, yəni bizim də uşaq vaxtı stresimiz olur da, biz gedib, belə deyim, kompüter oyunlarını çox az oynayırdıq, belə deyim, bəzi məkanlar vardı ki, hansı ki, uşaq üçün, yəni pul tapandan tapana gedib orada oynayırdıq. Bizim elə hər daim, hər kəsin evində kompüter yox idi o vaxtı. Amma bugün kompüter, internet və mobil telefon hər kəsin evində var deyə, artıq uşaqlar çölə çıxmırlar, bu cəhət biraz
problemdir. Kapalı həyat tərzindən meyillik edirlər. Təşəkkür edirəm. Məsələn, təbii ki, hər bir oyunun pis mənfi tərəfi var. Məsələn, misal göstəririz, 6 saatlik PUBG oynayıb və gedir, həyatını itirir. Məsələn, mənim özüm də oyun olub ki, 6 saat oyun oynamışam. Yəni, burada sırf oyun faktoru deyil və hal-hazırda sağam. Burada əsas faktor ondan ibarət ki, adam nəsə ola bilər ki, heç bir yemək yemədən, dayanmadan, su içmədən götürüb oynayıb. Yəni, olur belə ehtimal var. Yəni, bəhanədir. Yəni, bəhanədir. Sadəcə, bu ehtimallar var, hər sahədə var. Baxsaq, nə bazara bıraxsaq, orada da nəsə bir xırda bir elementə görə, məsələn, adam dünyasını dəyişə bilər. Belə hallar olur və bunlara nəzarət etmək lazımdır. Mən bir məktəbə getdim, fevralın 9-u deyəsəm, uşaqların internetdə təhlükəsizlik günü kimi beynəlxalq belə BMT-nin günüdür. Məktəblərə gedirik o gün. Məktəb idi, 12-13 yaşında uşaqlar idi. Və dedim ki, kimin sosial şəbəkədə profili var? Əksəriyyəti əlin qaldırdılar. Və bundan qabaq bir xeyli təhlükəsizlik haqqında danışdıq. Və kimin profili var? Əksəriyyəti qaldırdı. İstənilən sosial şəbəkədə qeydiyyat keçmə limiti, yaş minimumu 14-dür. Və bunun qeydiyyatdan keçməsi haqqında valideyn xəbəri var. Çünki valideynlə danışır onun vasitəsilə. Və mən uşaqlara dediyim o idi ki, birinci yalanı siz danışmısınız. Ki, sizin 14 yaşınız var güya. Siz yalan danışmısınızsa, sizə orada yalan danışacaqlar, inciməyin. Və sizin 13 yaşınız var, sizi çox tez aldadarlar, nəinki siz onlara. Yəni, biz birinci özümüzdən başlamalıyıq, bu yenə də bu oyun problemi deyil. Amma oyunun bir başqa şeyi var. Yəni, niyə oyunun təsiri ola bilər və ya təhsildə istifadə oluna bilər? Məktəb vaxtlarınızı yadınıza salın. Dərsi yaxşı oxuduz, 5 verirlər. Pis oxuduz, 2 verirlər. Və hamımız 2-dən qorxurduq. Dərsi oxumayanda löfəyə çıxmağa qorxurduq. Qorxu var idi. Təhsil vaxtında bir səhv etməyə qorxu yaradırdı ki, ay 2 alaram. Oyun oynayanda ölmək, yəni oyun personajını deyirəm, heç kim qorxmur. Çünki niyə? Orada 2 qoymurlar. Orada yenidən başla düyməsi var. Və hətta o uşaqlar ki, misal üçün sindrom, o aktivlik sindromu var, SDVG. Hiperaktivlik sindromu. Onlar, misal üçün, ver kitabı 5 dəqiqə oxumazlar. Amma ver oyunu 3 saat oynasınlar. Onun xüsusiyyəti odur. Onun ziyanı da var. Deyirsiniz, 6 saat oynayıb adam ölüb. Amma ki, biz onu orada qorxunu götürsək, təsiri qoysaq yerinə, o 2 qorxusu olmasa orada və diqqət yetirsək, vaxtında durğusaq, vaxtında gedib fiziki məşğələ etsək və yenə dediyim kimi, real həyatda edə bilməyəcəyini orada etdirə bilsək, o zaman onun xeyri olar, ziyanı olmaq. Mən düşünürəm, auditoriya olsa bu bir növ çırka bənzəyir. Yəni, çırkdakı olan heyvanların məşqinə bənzədirik biz bunu. Yəni, biz oyunda veririk ki, o, bəli, ölümlə rastlaşa bilir və buna görə, yəni, bu qorxulu deyil. Mən o ölümdən demirəm. Yəni, itki, səhv. Səhvə görə, yəni bu ölüm də olsa, bu heç də bunun axırı deyil. Yəni biz götürə bilərik, misal üçün, məşhur yazıcı var, Astrid Lindgren. Tanıyırsınız da, yəni Karlsını yazan, Pepin'i yazan və s. Onun bir çox kitabları elə sırf o dəyərlərə toxunub. Haçan ki, insanın bu dünyada fani olmağına və s. Haçan ki, o dərin ədəbiyyat vasitəsi ilə uşaqlara çatdırmaq çalışır ki, yəni, səhv etmək qorxulu deyil və bunu etmək olar. Haçan ki, bu kitabları oxuya-oxuya, bu kitablar vasitəsi ilə uşaq öyrənə-öyrənə, onun təfəkkürü inkişaf edir. Amma haçan ki, bu oyun vasitəsi ilə olur. Bu, mən dediyim kimi, bu çırka bənzəyir. Yəni, qırmızı düyməyə basırsan və Pavlovun eksperimentlarını bənzəyir. Gəlin ağqara eləmək, amma ki, qanuna görə 6 yaşdan sonra bütün uşaqlar bizim ölkədə təhsildə olmalıdırlar. Amma ki, elə qanun yoxdur ki, 6 yaşdan sonra hamı o dediyiniz kitabı oxumalıdır. Valideynlər oxumalıdır, uşaqlar oxumayabilər. Heç kim qanun yoxdur. Keçirə bilər, Astrid Lindgren kim tanıyır? 6 yaşından uşaq düşəndə bu sistemə, təhsil sistemin problemi odur ki, uşaqlar səhv etməyə qorxur. Bu, hamıda olub, bunu psixologa sübut edir. Pedagoji məsələdir. Nə üçün? Biz valideynlər bir hərəkətə gəlsin də. Həlbəttə asandır.
aparıb qoymaq qabağına bu qadjeti götür oyuna da bas orada görürsən. O çox ziyanlı şeydir. O çox ziyanlıdır və oyun deyəndə biz gərək nəzərə tutaq ki, yəni biz oyun demirik, biz deyirik kompüter oyunu. Abbasov Səməd, Azərbaycan Dövlət İqtisad Universiteti 2-ci kurs tələbəsi, fakültənin biznesin idarə edilməsidir. Həmçinin əlavədən olaraq kompüter oyunlarının ideyanın verilməsi, inkişaf etdirilməsi və marketinglə məşğul olaram. Bayaqdan bir neçə müzakirə gedir, psixologumuzun fikrinə çox irad bildirir. Amma bu məsələ üç aspektdən yanaşmaq olar. Mənfi xüsusiyyətlər, müsbət xüsusiyyətlər, bir də ünsiyyət. Bunlara bir neçə misal göstərəcəm. İlk öncə mənfi xüsusiyyətlərdən başlayaq. Bu oyunu genellikle yani genç nesil oynuyor da. Burada mesela üçün ov oyunları var, aksiyon oyunları var. Burada məsəl üçün ov oyunlarını oynayanda hər bir uşaqda heyvanlara qarşı bir aqressiya yaranır. Məsəl üçün küçədə gedərkən, evdə olarkən bu aqressiyanı aydın bir şəkildə göstərir. Digər bir məsələ müsbət yönlü olandır. Müsbət yönlü olan nədir? Məsəl üçün dünya görüşünün inkişaf elətdirilməsi, integritetin artırılması. Bu necə olur? Məsəl üçün, buna misal olaraq 1986-cı ildə Çernobildə baş verən hadisələrə aid bir oyun hazırlanmışdır, Stalker oyunu. Bu oyunda radiasiya zamanı nə etməlidir, hansı cihazlarla ölçülməlidir, hansı dərmanları qəbul etməlidir, çox aydın şəkildə göstərilir. Və bu mühüm bir bilgidir, gənclər tərəfindən öyrənilir. Üçüncü bir məsələ isə ünsiyyət məsələsi. Psixologumuz dedi, heç bir ünsiyyət olmur oyunlarda. Bəlkə eşitmişsiniz, dünyaca məşhur oyun bir şirkəti var, Supercell şirkəti. Bunun bir oyunu var, Clash of Clans. Burada nədir? Klanlar döyüşür, strategiya göstərilir. Həmçində bu oyunda ən önəmli göstərilən şey komanda işidir. Yəni, 50 nəfərlik bir komanda yığılır, müzakirələr gedir, necə hücum etmək lazımdır, necə strategiya istifadə etmək lazımdır və bu da ki, gənclərin gələcəkdə komanda işinə, əlaqəsinə çox mühüm əlamət olur. Bu qədər. Təşəkkür edir, çox sağ olun. Balaca dostlarımızdan da kimsə fikir bildirsin, çünki onlar auditoriyada əyləşdilər. Götürün mikrofonu. Mən daha çox gün içində dərslərimi elədikdən sonra, idmanla məşğul olduqdan sonra boş vaxtlarımda telefonla məşğul olum. Oyunlar oynayırsan da yəni? Bəli. Hansı oyunlardır? Yəni, daha çox strategiya oyunlarını. Artıq bu yaşından strategiya qurmağa başlayan yaxşıdır. Məlumat əldə etmək üçün. Məsəl üçün, nə məlumat əldə edir? Takım, komanda işi, Clash of Clash məsəl üçün oynayıram. Başqa nə oyunu oynayırsan? Başqa yarış oyunları. Yəni, o qədər də pis deyil məncə durum. Oyunların strategiyası falan, yəni bu baxımdan pis deyil. Təşəkkür edirik yanındakı dostuna da. Ötür mikrofona. Özünü təqdim elə. Abbas Adelcan, 5-ci sinifdə oxuyuram. Dərslərimi oxuyub bitirdikdən sonra futbolla məşğul olam. Laf boş vaxtım qaldıqda isə oyunlarla məşğul olam. Hansı oyunlar? Yəni, məsələn oyunlar? Futbola aid oyunlar, məsələn. Ancaq futbola aid. Özünüz oyun yazmaq istəyərdiniz, yəni özünüz maraqlıdır sizə, özünüz elə bir, özünüzə uyğun bir oyun düzətmək. Məsələn, kösə-kösə oyunu, məsələn. Kösə-kösə çox maraqlı deyil, Koroğlu oyunu, nə bilir? O da maraqlı deyil. Yəni, özünüz o oyunlardan birini yaratmaq istəyərdiniz, Araz müəllim, yəni bu məqamı vurgulamaq istəyir. Yox deyə bilərsiniz, yəni hər adam oyun düzətməyə maraqlı. Yaratmaq olaram, onu da başa çıxmaq lazımdır da. Zəhmət olmasa, hər kəs mövzu ilə bağlı, qısa və lakonik. İnsan gərək öz qərarlarını özü verməyə bacarsın və manipulasiya altına düşməməyə bacarmalıdır. Bunun üçün də onun üzərində ilk növbədə valideynlər çalışmalıdır. Müəllimlər və təbii ki, özlə bir yerdə. Yəni, mən bunun tərəfdarıyam, istəyərdim ki, belə olsun. Təşəkkür edirik, çox sağ olun. Araz müəllim, siz nə düşünürsünüz? Mən əslində, kompüter oyunları buradadır. Kompüter oyunları böyük bir sənayedir və bir niyyət əvəzində keçsin. Ümid edirəm ki, Azərbaycanda kompüter oyunları düzəldə biləcək etik kodeksləri riayət edən proqram təminatçı mütəxəssisləri yetişsin. Bir gündə bizim uşaqlar elə Azərbaycanda istehsal olunan, qlobal məşhur olan bir oyunu oynasınlar. Suala da cavab versinlər ki, onu oynayın. Fərid Pərdəşunasın da son fikirlərini almaq istəyirəm. Son olaraq deyə bilərəm ki, bazar reallıq olaraq qalır. Çox böyük bir bazar və çox böyük büdcələr fırlanır burada dövr edir. Və bizim eləyə biləcəyimiz şey ya user olaraq oyun oynayacaq, ya da bu oyunları yaradacaq. Yəni, və oyun oynayaraq, oynayan biri olaraq deyə bilərəm ki, hər axşam şam yeməyindən sonra bir saatdə oyun oynamaq heç də pis təsir eləməz.
Təşəkkür edirik, çox sağ olun. Əmi müəllim, siz nə düşünürsünüz? Valideynlərə tövsiyə edərdim ki, hətta oynayırlarsa, birinci diqqət olsun, ikincisi də sual versinlər ki, sən bu oyunu oynayanda nə öyrəndin? Ki uşaqlar oynayanda bu haqda düşünsünlər. Bu, inanıram ki, bu bugünkü uşaqlar sabah oynayanda düşünəcəklər ki, nə öyrəndilər. Çünki öyrəndikləri var mütləq. Təşəkkür edirik, çox sağ olun və bugün kompüter oyunlarından danışdıq. Təbii ki, kompüter oyunları ilə bağlı yeknəsək bir fikrə gəlib çıxa bilməsək də onun müsbət və mənfi tərəflərini müzakirə etdik. Bugünlük isə bu qədər, gələn verilişlərdə görüşmək ümidi ilə. Sağ olun, sağlıqla qalın.